3-8 noyabr tarixlərində Fövqəladə Hallar Nazirliyinin və Birləşmiş Millətlər Təşkilatının Humanitar Məsələlərin Əlaqələndirilməsi Ofisinin birgə təşkilatçılığı ilə paytaxtın Suraxanı rayonunun Hövsan qəsəbəsində yerləşən Fövqəladə Hallar Nazirliyinin Akademiyasında zəlzələ hadisələrində cavab vermə mövzusunda keçirilən beynəlxalq regional təlimə yekun vurulub. Mərasimdə çıxış edən Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev keçirilən beynəlxalq regional təlimdə 25-dən artıq ölkə, 10 beynəlxalq və qeyri-hökumət təşkilatı ilə yanaşı, Azərbaycan Respublikasının 25-dən artıq mərkəzi və yerli icra hakimiyyəti orqanlarının nümayəndələrinin iştirak etdiyini qeyd edib. Nazir müavini bildirib ki, təlim zamanı ssenariyə uyğun olaraq fəlakət nəticəsində zərər çəkmiş ölkəyə beynəlxalq humanitar yardımın göstərilməsi sahəsində prosedurlar icra edilib. Onun sözlərinə görə təlim iştirakçıları üçün təcrübə mübadiləsinin aparılması, onların bilik və bacarıqlarının təkmilləşdirilməsi baxımından təlimin böyük əhəmiyyəti olub və bu birgə iş həmçinin əməkdaşlığın və dostluq əlaqələrinin möhkəmləndirilməsinə zəmin yaradıb. Sonra çıxış edən Birləşmiş Millətlər Təşkilatının Təbii Fəlakətlərə Cavab Tədbirləri üzrə əlaqələndiricisi Roberto Colangelo və Birləşmiş Millətlər Təşkilatının Azərbaycan ofisinin rezident əlaqələndiricisi Qulam İsaczai təlimin uğurla reallaşdırıldığını bildiriblər. Çıxış edənlər bu təlimin beynəlxalq əməkdaşlığın genişləndirilməsi və dərinləşdirilməsində böyük rol oynadığını vurğulayıblar. Sonra təlim iştirakçılarına sertifikatlar təqdim olunub. Sonda xatirə şəkli çəkdirilib.